İndi biz ağlayırıq ki, Nərmini sağ xilas etmək mümkün olmadı. Onun qatili artıq yaxalanıb. Özü hamısını video görüntülərlə göstərib. Bu sözləri APA TV-nin sözün verilişində millət vəkili Gənirə Paşayeva deyib. Onun sözlərinə görə cinayətkar əməllərini bir-bir göstərərək etiraf edib. Mən istintaq materialları haqqında danışmaq istəmirəm. Bilirəm ki, suallar var. Özü bir-bir hamısını göstərib. Özü videoya çəkilmiş bəzi şeyləri. Yəqin ki, hüquq mühafizə orqanları insanlarda yaranmış suallara cavab tapılması üçün insanları həmin materiallarla tanış edəcək. Xatırladaq ki, Tovuz rayonunun Dondarquşçu kənd sakini Nərmin Quleyeva ötən il noyabrın 21-də itkin düşüb, onun meyidi yanvarın 6-sında yandırılmış halda tapılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 120.2.9-cu maddəsi ilə cinayət işi başlanıb. Yanvarın 10-da isə hadisəni törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini İşləməyə 1973-cü il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. O, müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib.